akşamınız xeyir olsun xanımlar və cənablar. Hər birinizi mən Azər Axşam ailəmizin xəzərində və bu gözəl yeni verişimizdə Qara Oki'də salamlayıram. Bəli, biz artıq ikinci dəfədir sizinlə rastlaşırıq. Bu verilişdə yenə də ailəmizin xəzərində. Bugün də yarışacaq, bugün də qalib olacaq, bugün də 1000 manatı evə aparacaqlar. Alqışlar rica edirəm. Bəli, bəli, qalib olan şəxs 1000 manatı qazanır. Bunu qazanmaqsa o qədər də asan deyil. Qalib olan insanlar, qalib olan insanlar nələrdən keçirlər ki, sonda 1000 manatı aparsınlar. Necə ki, keçən verilişdə gördünüz ki, incə bir xanım 1000 manatı hamıya acıq verə-verə apardı. Bax belə. Bugünsə yeni iştirakçılarımız var və bu yeni iştirakçılar da bu verilişdən sonra deməli, özlərində bir qüvvə tapıb gəliblər ki, əgər o qazanıbsa, biz niyə qazanmayaq? Amma bilin, qazanmaq o qədər də asan deyil. Burada hər birinizin qarşısında 2-2 olaraq, yəni oyunçular cüt olaraq yarışırlar. 3 round olur. 3 roundda hələsində 2 oyun olur. İlk öncə bir iştirakçı, sonra bir iştirakçı yarışırlar. Və sonda bizim dəyərli, sevimli auditoriyamız, alqışlar özünüzdədəm. Onlar əllərindəki o kartlar ki var, yazılıb ok. Bəli, onunla səs vermə edəcəklər. Səs vermədə kim daha çox ok qazanırsa, o da yarışmanı davam edir və finala doğru addımlayır. Elə isə başlaya bilərik, hazırıq, başlayırıq və görək ilk iştirakçımız kimdir? Beləliklə, ilk iştirakçımız Məryəm Qələndərova. Məryəm, 21 yaşım var. Mahnı oxumağı və ekstremi sevirəm. Bunların hər ikisində karaoke verilişində yaşaya bilərəm. Ona görə də gəlmişəm. Məlumələr, 1000 manatı qazanmaq istəyirik. İstəyirik. İstəyirik və bunun üçün yarışmaq lazımdır. Lazımdır. Bunun üçün qalib olmaq lazımdır. Lazımdır. Siz qalib olmağa hazırsınız. Hazıram. Sən heç bilirsən qalib olmaq nə deməkdir? Qalib olmaq digərlərinə meydan oxumaq deməkdir. Hə? Oxuyuram. Oxuyursan, elə isə, bəli, bizdə də oxumaq var. Bəli, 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 iştirakçılarımız nə edirlər etsinlər, mütləq hansısa bir mahnını oxumalıdırlar. Oxuyarkən mahnı kəsilmir. Ən vacib olan amil budur. Qoxsanız, qışqırsanız, siz oxumağı davam etdirməlisiniz. Hörmətli auditoriya, çox rica edirəm. Yerli bazlıq, qohumbazlıq etmirik. Əsil, layiq olana ok göstəririk ki, o qalib olsun. Aydındır. Beləliklə, hazırsınız? Hazıram. Elə isə, biz onda ilk oyunumuza başlayaq. Birinci round, birinci iştirakçı Məryəm. Bəli, hörmətli iştirakçımız, siz birinci iştirakçısınız bizim yarışmamızda. Birinci roundda birinci oyun və bilin ki, sizdən sonra ikinci iştirakçı da olacaq. Siz elə iştirak eləməlisiniz ki, auditoriya sizi okeyləsin və siz finala vəsiqəni qazanasınız. Daha gəlmişsinizsə, 1000 manatı əldən verməyək. Verməyək. Cəsarətli olaq. Vacib olan amil, nə baş verirsə baş versin. Siz oxumağı dayandırmırsınız. Hər dəfə oxumağı dayandırdınızsa, mütləq davam edin. Təbii ki, sonda auditoriya sayacaq ki, siz neçə dəfə mahnını qırmırsınız və ola bilsin ki, sonda desin ki, yox, onda da bütün əziyyətiniz olacaq heç. Aydındır. Beləliklə, ilk iştirakçımız Məryəm, hazırsan? Hazıram. Düzünü deyək, qorxursan yoxsa yox? Qorxuram. Qorxur. Beləliklə. Beləliklə başlayırıq. Mahnı gəlsin. Elə bilirsən dəli divanəyəm. Aşıqlarımdan biri mənə bir anəyəm. Bundan sonra. Aha. Elə bilirsən dəli divanəyəm. Aşıqlarımdan biri mənə bir anəyəm. Bundan sonra bir sigara dumanlı düşərədə göydən ulduzlarədə istərəm gedəyəm o günlər dönəm. Yandırdım bir sigara qoymaram sönə daha deyirəm dönə dönə aşıqəm sənə. Yandırdım bir sigara qoymaram sönə daha deyirəm dönə dönə aşıqəm sənə. Hə, davam edirik, gətiririk.
gelirim. Ara sıra herden pervaneyim bundan sonra. Bir sigara dumanlı dünya giden omuzlarına isterim yine o günler döne. Yandırdım bir sigara, koymarım söyle daha. Değirim döne yes, döne aşkım sana. İsterim bir sigara, koymarım söyle daha. Değirim döne döne aşkım sana. Yalandı dünya menem, geyden oldu sarene. İsterim yine o günler döne. Yandırdım bir sigara, koymaram söne daha. Değirem döne. Aşkım sana. Yandırdım bir sigara, koymaram söne daha. Değirem döne. Aşkım sana. Yandırdım bir sigara, koymaram söne daha. Değirem döne. O senden döne. Korkun. Aşkım sana. O senden korkun. Alkışlar rica edilir. Değerli. Eyvallah. Beleliyle ilk oyunumuz bitti ve ilk olarak yarışta Meryem siz idiniz. Yaxşı oxudunuz, xoşumuza gəldim. Çox əla idi. Mənim də şəxsən xoşuma gəldi ki, heç bir yerdə qorxu və mahnını qırmaq yox idi. Amma bilirsiniz ki, burada söz hüququ bizim auditoriyamızdadır. Auditoriya səs vermə edəcək. Kim nə edəcəyini fikirləşsin indidən. Sonra ikinci iştirakçı olanda görüntüləri qarışdırmırıq. Yadda saxlamağa çalışırıq. Aydındır. Bildik artıq qərarımız nədir, bunu yadda saxlayırıq. Amma ola bilsin ki, ikinci iştirakçıda siz qərarınızı dəyişə bilərsiniz ki, yox, ikinci daha yaxşıydı. Alqışlar bizim dəyərli baş sponsorumuz Evrolux-a. Təşəkkürlərimizi bildirir bu gözəl dəstəyə görə. İllərdir yüksək keyfiyyəti və müasir zövqi ilə fərqlənən Evrolux şirkəti daima alıcılarını düşünərək yeni məişət elektronikalarını təqdim etməkdə davam edir. Məhsullara tam zəmanət verərək alıcıların inamını qazanmışdır, doğrultmuşdur. Və bildiyiniz kimi, bax buradan, Evrolux-dan siz nələr əldə edə bilərsiniz? Ət çəkənlər, ütülər, toz soranlar, şirə çəkənlər, mikrodalğalı sobalar, LED televizorlar, qaz plitələri. Məhsullarımızı artıq paytaxtda deyil, eyni zamanda bütün Azərbaycan boyu digər bölgələrdə də rəsmi mağazalarımızdan da əldə edə bilərsiniz. Evrolux illər sürən güvən, siz ən yaxşısına layiqsiniz. Və telefon nömrələri söyləmək istəyirəm. 050-353-3344 və 070-303-3344. Dəyərli baş sponsorumuza alqışlarla bir daha təşəkkürlərimizi bildiririk. Digər ikinci bizim sponsorumuz Medistyle Hospital'a alqışlarla təşəkkürlərimizi bildiririk, minnətdarıq. Müasir tələblərə cavab verən geniş profilli müalicə diagnostik müəssisəsi olub, stasionar və poliklinik şöbələrdən ibarətdir. Siz burada bütün növ müayinələrdən keçə və hər cür ehtiyacı olduğunuz əməliyyatları həyata keçirə bilərsiniz. Hospitalın əsas xüsusiyyətlərindən biri də budur ki, burada işləyən həkimlər çox yüksək bir təhsilə sahiblər. Onlar bu təhsili Avropada, Türkiyədə və Amerikada almışlar. Qorxmadan, çəkinmədən gedin və istənilən xəstəliklərə qalib gəlin. Beləliklə ünvan, Nərimanov rayonu, Həsən Əliyev küçəsi 116, telefon 979 və 051-979-0000. Alqışlar, təşəkkürlərimizi bildiririk. Və eyni zamanda da bizim verilişimizdə bizi mahnılarla təmin edən VR studiyasına dərin təşəkkürlərimizi bildiririk. Çox sağ olsunlar, minnətdarıq. Davam edirik və ikinci iştirakçı gələcək, görək o nin. Beləliklə ikinci iştirakçımız İslam Mayılov gəlir alqışlar. Hoş gördük. Mən Mayılov İslam, 27 yaşım var. Bu verilişi televiziyada gördüm, çox hoşuma gəldi. Həm qorxulu, həm həyəcanlıdır. Mənə elə gəlir ki, mən qalib gələcəm. Hara
hara kaçırsan, hara gedirsən. Eşitmişəm, 1000 manat verirlər, gəlmişəm oradan. Əla, bəli, bəli, burada 1000 manat vermirlər, 1000 manatı qazanırlar, bəli. Bəli, bəli. Səndən öncə deməli, Məryəm iştirak elədi. Mən deyim ki, artıq o auditoriyanın rəğbətini qazanıb. Sən eləməlisən ki, auditoriya fikri dəyişsin ki, biz səhv eləmişik. Sən demə, İslam daha istedadlıymış. Elə də olacaq. Hansı mahnı oxuyacaqsan? Əllərimdə çiçəklər. Əllərimdə çiçəklər. Əla bir mahnıdır. Elə isə başlayaq. Birinci raund, ikinci iştirakçı İslam. Zamanlar yaptıklarıma bakma ne olursun. Benim aklım başımda değil. Sana söylediklerimi kafana takma ne olursun. Allah efe safayı. Benim aklım başımda değil. Sana söylediklerimi kafana takma ne olursun. Allah efe safa. Yatan şeyler değil. Seni sevmiyorum dedim. Yalandı. İstemiyorum artık. Palavra. Yaptı yaptı. Seçler. Kapında. Yüzaklı. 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 Kulluk hele. Kulluk hele. Hadi ya. Yüzaklı. Ellerimdi. Evet. Mahmiyatına çıkmıyor. Ellerinde çiçekler, kapında sırıklar. Bir gün görür şaşırır. Böyle yeah, devam edin. Beni böyle terkme. Beni böyle ortalarda bırakma. Süs. Devam edelim. Son zamanlar yaptıklarıma bakma ne olursun. Devam edelim. Bakın. Başımda değil. Devam edelim. Ben söyledikler. Bana takma ne olursun. Allah ben kafa gelersin. Değil. Tamam. Ya. Kardeşan. Can, vay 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 vay. Ama bakın. Ama alkışlamaya değer. Hakikaten de bütün bu çetinliklere bakmayarak o mahnını dayandırmadı. İşine devam etti. Əlaydı, əla. Çox sünkar bir oyunudur və o birinci reaksiyan ümumiyyət elə bilir, məni tok vurdu. Və o qədər səni incitdilər ki, gətirdiyin yeməyi də yiyə bilmədim. Çox naxaq, çox naxaq. Yox, bir növ ehsan yeməyinə oxşayan kimi bir şey çıxdı ona görə. Qurban vermişdim özümü. Əstağfurullah. Bəli, bəli, indi auditoriya gördü. Auditoriyamız çox dəqiq, sərras auditoriyadır. İndi Məryəmi çağırırıq, birinci iştirakçını. Gəlsin Məryəm, alqışlar rica edirik. Yavaş. Gəl. Bəli, bəli. Hörmətli auditoriya, indi bu iki nəfərdən biri finala getməlidir. Yəni 1000 manata doğru getməlidir. Siz seçirsiniz, siz qərar verirsiniz. Elə isə ilk öncə Məryəmin